Bugün Azərbaycan ordusu Kəlbəcərə daxil oldu. Kəlbəcər artıq bizimdir. Amma ermənilər Kəlbəcərin hər yerini, bütün yolları, həyətləri, evləri minalayıblar. Düşmən orada min cür hilə, təxribat qoyub gedib. Buna görə də ordumuzun Kəlbəcərdə görəcəyi iş həddindən artıq çoxdur. Bütün yerlər qarış-qarış yoxlanmalı və təmizlənməlidir. Nəzərə alsaq ki, Kəlbəcərdə qar yağıb və yerdə qar örtüyü var, işlər daha da çətinləşir. Həmin görüntüləri təqdim edirik.